6-cı fəsil. Peyğəmbərlər və simvolik dil. Həqiqətin gizlədilərək deyil, qorunaraq ötürülməsi. İnsanlıq tarixində peyğəmbərlər yalnız dini fiqurlar kimi deyil, həm də insan düşüncəsinin inkişafında mühüm rol oynayan şuurlu fərdlər kimi qiymətləndirilməlidir. Onların gətirdiyi mesajlar min illər boyunca milyonlarla insanın həyatına təsir etmiş, cəmiyyətlərin formalaşmasında əsas rol oynamışdı. Lakin əsas sual bundan ibarətdir. Peyğəmbərlər nəyi çatdırmağa çalışırdı? Bu suala sadə cavab vermək mümkün deyil. Çünki onların istifadə etdiyi dil birbaşa deyil, simvolik və çoxqatlıdır. Bu dil yalnız zahiri məna ilə deyil, dərin strukturlarla anlaşılmalıdır. 1. Açıq deyil, qorunmuş izah. Peyğəmbərlərin mesajları çox vaxt birbaşa və açıq formada deyil, rəmzlər, hekayələr və metaforalar vasitəsilə təqdim olunmuşdu. Bu seçim təsadüfi deyildi. Bunun əsas səbəbi insanın idrak səviyyəsi idi. Hər dövrün insanı fərqli düşünür, fərqli anlayır və fərqli qəbul edir. Dərin fəlsəfi və elmi həqiqətləri açıq və birbaşa şəkildə təqdim etmək həmin dövrlərdə ya anlaşılmaz, ya da qəbul olunmaz ola bilərdi. Bu səbəbdən həqiqət sadələşdirildi, simvollaşdırıldı və hekayə formasına salındı. Bu, həqiqətin gizlədilməsi deyil, onun qorunması idi. 2. Simvolik sistemin mahiyyəti. Dini mətnlərdə istifadə olunan anlayışlar yalnız literal mənada başa düşüldükdə məhdud qalır. Halbuki bu anlayışlar daha dərin proseslərin simvolik ifadəsidir. Mələk anlayışı insan həyatında müsbət istiqamətli prosesləri, şeytan isə destruktiv təsirləri ifadə edə bilər. Cənnət daxili harmoniya və tarazlıq halını, cəhənnəm isə bu balansın pozulmasını simvolizə edir. Bu baxımdan dini dil sadə təsvirlərdən ibarət deyil. O, insan psixologiyasını, sosial münasibətləri və həyatın dinamikasını izah edən kodlaşdırılmış sistemdir. 3. Peyğəmbərlərin fərqliliyi. Peyğəmbərləri digər insanlardan fərqləndirən əsas xüsusiyyət fövqəltəbii güclər deyil. Onların fərqi reallığı daha geniş və daha dərindən qavrama qabiliyyətlərində idi. Onlar səbəb-nəticə əlaqələrini daha aydın görür, insan psixologiyasını daha dərindən anlayır və bu bilikləri cəmiyyətə uyğun formada təqdim edirdilər. Bu baxımdan peyğəmbərləri fövqəltəbii varlıq kimi deyil, reallığı daha dərindən anlayan və onu ötürən şuurlu fərdlər kimi dəyərləndirmək mümkündür. 4. Həqiqətin mərhələli açılması. Həqiqətin mərhələli şəkildə təqdim olunması onun qorunmasının əsas şərtlərindən biri idi. Hər informasiya hər kəs üçün eyni anda qəbul edilə bilməz. İnsan idraki inkişaf etdikcə daha dərin səviyyələri anlamağa başlayır. Vaxtından əvvəl verilən informasiya ya rədd olunur, ya da təhrif edilir. Bu səbəbdən peyğəmbərlərin dili həm sadə, həm də çoxqatlı idi. 5. Ritual və hərəkətlərin dili. Dində mövcud olan ibadətlər və rituallar yalnız formal hərəkətlər deyil. Onlar simvolik dilin davamıdır. Bədənlə edilən hərəkətlər, müəyyən ardıcıllıq və təkrarlanan formalar insanın düşüncəsinə, psixologiyasına və davranışına təsir etmək üçün qurulmuş sistemlərdir. Bu baxımdan ibadətlər dini öhdəlikdən daha çox insanı formalaşdıran psixoloji və davranış mexanizmləridir. 6. Viyem ilə dərin izah. Bu nöqtədə viyem konsepsiyası peyğəmbərlərin dilini daha aydın izah etməyə imkan verir. Bu yanaşmaya görə kainat vahid enerji və informasiya sistemidir və insan bu sistemin daxilində fəaliyyət göstərir. Peyğəmbərlərin simvolik dili bu sistemin insan tərəfindən anlaşıla bilən formaya salınmış versiyasıdır. Din bu baxımdan kompleks reallığın sadələşdirilmiş izahıdır. Simvolları isə bu reallığın kodlaşdırılmış ifadəsidir. 7. Üç yanaşmanın birləşməsi. Bu mərhələdə aydın olur ki, fəlsəfə həqiqəti düşüncə ilə anlamağa çalışır. Din onu simvolik dillə ötürür, elm isə onu ölçülə bilən formaya çevirir. Bu üç yanaşma ziddiyyət təşkil etmir. Onlar eyni həqiqətin fərqli ifadə formalarıdır. 8. Fəlsəfi nəticə. Bu başlıqda formalaşan əsas fikir belədir. Həqiqət gizlədilməyib, kodlaşdırılıb. Onu anlamaq üçün insan düşünməli, sorğulamalı və müqayisə etməlidir. Bu isə təqdim olunan fəlsəfi modelin əsasını təşkil edir. Nəticə. Peyğəmbərlər yalnız dini liderlər deyil, həqiqəti simvolik dillə ifadə edən şuurlu ötürücülər olmuşdur. Onların dili sadə görünsə də, dərin və çoxqatlıdır. Bu dili anlamaq üçün inanmaq kifayət deyil, düşünmək lazımdır. Vayem konsepsiyası bu dili açaraq belə nəticəyə gəlir.
Din, fəlsəfə və elm eyni həqiqətin fərqli ifadə formalarıdır. 7-ci fəsil. Kainat, enerji və informasiya sistemi, struktur, nizam və varlığın dinamikası. Kainata baxan insan ilk baxışda sonsuz müxtəliflik görür. Ulduzlar, qalaktikalar, planetlər və canlılar bu müxtəlifliyin zahiri tərəfidir. Lakin bu müxtəlifliyin arxasında daha dərin bir xüsusiyyət mövcuddur. Nizam. Bu nizam sadəcə estetik harmoniya deyil, o ölçülə bilən, müşahidə olunan və təkrar olunan qanuna uyğunluqlar sistemidir. Bu isə kainatın təsadüfi deyil, strukturlaşdırılmış sistem olduğunu göstərir. 1. Görünən və görünməyən struktur. Müasir elm göstərir ki, kainatın görünən hissəsi onun ümumi varlığının yalnız kiçik bir hissəsidir. Qalan hissə isə birbaşa müşahidə edilə bilməyən strukturlardan ibarətdir. Bu fakt insanın qavradığı reallığın tam olmadığını göstərir. Kainat yalnız fiziki obyektlər toplusu deyil, daha geniş sistemdir. 2. Enerji və davamlı dəyişmə. Kainatda sabitlik zahiri xarakter daşıyır. Əslində isə hər şey davamlı hərəkət və dəyişmə halındadır. Atom səviyyəsindən kosmik miqyasa qədər bütün sistemlər dinamik proseslər daxilində mövcuddur. Enerji yox olmur, sadəcə formadan formaya keçir. Bu isə kainatın bağlı və özünü tənzimləyən sistem olduğunu göstərir. 3. İnformasiya və nizam. Enerji hərəkəti tək başına kifayət deyil. Bu hərəkətin müəyyən istiqamətə malik olması onun arxasında strukturun mövcudluğunu göstərir. Hər bir sistem informasiya daşıyır və bu informasiya onun davranışını müəyyən edir. Genetik kod, fiziki sabitlər və kosmik qanunlar bu strukturun müxtəlif səviyyələrdə ifadəsidir. Bu isə göstərir ki, informasiya kainatın təşkil edici prinsipidir. 4. Canlılıq və kompleksləşmə. Sadə strukturlardan mürəkkəb sistemlərin yaranması kainatın daxili inkişaf dinamikasını göstərir. Canlılıq bu prosesin ən mürəkkəb formasıdır. Bu inkişaf təsadüfi deyil, o müəyyən qanunlar və məhdudiyyətlər daxilində baş verir. 5. İnsan və kosmos. İnsan bu sistemin bir hissəsidir. Onun bədəni fiziki və bioloji qanunlara tabidir. Lakin insanın fərqi ondadır ki, o bu sistemi müşahidə edə və analiz edə bilir. Bu baxımdan insan kainatın özünü dərk etmə forması kimi çıxış edir. 6. Dini baxışla uyğunluq. Dini mətnlər kainatı nizam, ölçü və tarazlıq üzərində qurulmuş sistem kimi təqdim edir. Bu təsvirlər elmi dillə ifadə olunmasa da, eyni reallığı simvolik formada göstərir. 7. Viyim ilə tamamlanma. Viyim konsepsiyası kainatı vahid enerji və informasiya sistemi kimi izah edir. Bu modeldə hər bir hadisə digər proseslərlə əlaqəlidir və bütöv hissələrin sadə cəmindən daha mürəkkəb strukturdur. Nəticə. Kainat yalnız obyektlərdən ibarət deyil, o əlaqələrdən, enerjidən və informasiyadan ibarət vahid sistemdir. İnsan isə bu sistemin içində onu anlamağa çalışan şuurlu nöqtədir. Həqiqət dəyişmir. Dəyişən yalnız onu anlama və izah etmə formasıdır. Kanalı izləyin və videonu bəyənin ki, sizə daha çox maraqlı video təqdim edə bilim.